Bizim bugünkü dərsimiz cədvəllərdə burların cədvəlin e, daxili və xarici olan düz e, yəlləri, burların e, kolonla və cərgələrin ətrafında olan xətlərin e, yox edilməsi və yenidən dala qaytarılmasıdır. Bunun üçün sadəcə e, ilk olaraq siz e, müəyyənləşdirməlisiniz. Sizə hansı tapşırıq verilibdi? buna uyğun olaraq siz öz işinizi bilməlisiniz. Amma mən ümumi olaraq hər hansı bir dizayn e, variantlarını sizə öyrədəcəm və bu hansı alətlərlə və necə istifadə etməyə gedəcəm və ona binəmdə sizə verilən tapşırığı siz yerinə yetirə biləcəksiniz. Məsələn, hesab eləyim bu ən sayda olan bir cədvəldir. E, hesab eləyim bizə tapşırıq verilib ki, cədvəlin ətrafında olan e, tam koyaqdakı yanlarda və yuxarı-aşağıdakı olan sadəcə onları biz yox etməliyik. Və onun üçün bütün ə, tamamilə bu cədvəli seçirik. Bu gördüyünüz bu işarə ilə. Seçiləndən sonra biz home hissəsinə yuxarıdakı olan əsas menyudan seçirik. Seçirik və paraq bölməsinə keçirik. Haqqı bölməsində belə bir hissə var, ələtlər e, var. Adı bu tam e, cədvəli ayaqlaşmaq üçün, cədvəli redaktə etmək üçün olan bir alətdir. Gördüyünüz kimi yuxarı hissədə tam yandakı olan məsələn bottom border, top border, left border və right border. İndi bir-bir bunlara vurağım. Məsələn bottom border-ı bırsız tam aşağıdakı olan ə xətt getdi. Eyni formada top left və right. Gördüyünüz kimi, ə, bizim cədvəlimizin ə, tam yandakı olan yuxarı, aşağı, sağ, sol tərəfdəki xətlər yox oldu. Amma o demək deyil ki, bu xətlər mövcud deyil. Siz sadəcə yaxınlaşdırsanız, həmin ə, təxmini mövcud olan yerə yaxınlaşdırsanız görərsiz ki, o mövcuddur və onu sağa, sola yana Ə, çəkəri istədiyiniz əməliyyatı yerinə yetirə bilərsiniz. Hesab edən qaytaran bunu əvvəlki versiyasına. Hesab edək ki, sizə tapşırıq verilib, yuxarı hissə qalmalı, bəs sadəcə yuxarı hissənin ikincidən başlayaraq bütün çərgələrin ətrafındakı olan xətləri yığışdırmalıdır. Onun üçün sadəcə istədiyinizi hissəni sürüşdürsüz və eyni formada məsələn Burada right, sağ getdi. Əgər belə bir forma istəyirsinizsə, buyurun. Əgər aşağı isə, lazım deyilsə də, onu da yox edə bilərsiniz. Bəzən belə bir e, dizaynı istəyirlər, Dizay, insanın dizayn istəyindən asılı olaraq istə, edə, edə bilərsiniz. Və ya əgər orta hissələri də götürmək istəyirsinizsə də sadəcə bunu seçirsiniz. Belə bir dizayn Bunu mən bunu sizə öyrətməyim səbəbi onlay barədədir ki, siz e, tapşırığı yerinə yetirərkən əvvəlcədən, əvvəldən fikirləşməlisiniz ki, sizə verilən tapşırıq nəyə barədədir. Əlbəttə ki, Word-dakı e, Word takımında bütün Microsoft Office paketində istədiyiniz zaman e, lab əvvəldən axı kimi siz onu Ctrl Z ilə dara qaytara bilərsiniz. Bəli. Nə vaxta qədər istədiyiniz dizaynı alırsınız onda siz onu tanıya bilərsiz. Məsələn hesab eləyin ki, tam ortada olanın olanı aid. Məsələn bu ikisinə aid olan tam ortadakı xətti yox eləməyisiz. Olar sadəcə bu formula çıxırsınız və tam ortadakı olan xətti götürürsüz. Bu gün, yəni digərləri eyni qaldı, amma siz onu götürürsüz. Məsələn hesab eləyin ki, yuxarı hissədəki ni siz Bunu da la qaytarın. Yuxarı hissənin sağ lyəğı. Sadəcə ortadakıları saxlamaq istəyirsiniz. Orta amma horizontal. Ümumi seçin. Və no border. Hamsını. Ləvğəliqsiz və inside horizontal border. Buyurun, istədiyimizi aldıq eyni formada da digərlərinə baxa bilərsiniz. E, gəlin baxaq. Digər burda nə var? E, diagonal down border. Gördüyünüz kimi, diagonal yuxarıdan aşağı. Eyni formada digər hissədən bəzən lazım olur bunu eləmək. Amma tam sizdən, sizin istəyinizdən asılı olaraq Bizim bugünkü dərsimiz bildiyiniz kimi cədvəli cədvəlin ətrafında və daxilində olan xətlərin əmələ gətirməsi və onların görünüşdən yox etməsi idi.